Cərrahlar qızın tamamilə kəsilmiş əlini tikib. Qız Sankt-Peterburq adına təcili tibbi yardım institutuna yerləşdirilib və cərrahlar ağac emalı dəzgahında tamamilə kəsilmiş əli yenidən 28 yaşlı qıza bağlaya bilib. Əməliyyat 7 saat davam edib. Həkimlər əməliyyat mikroskopundan istifadə edərək kəsilmiş damarları, arteriyaları və tərəlləri və sinirləri bərpa edib. Xəstənin vəziyyəti stabil olduğu və özünü yaxşı hiss etdiyi bildirilib.